Sizinlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim Barrel verilişində görüşürük. Başa vurduğumuz həftə yanvarda inanmağına tərəddüd etdiyimiz bir hadisəni gerçəkləşdirdi. Neft artıq 60-65 dəhlizində ticarət edilir. Azərbaycan neftinin bir bareli nə isə alıcılar 62 dollar 30 sent təklif edib. Tankerlərinə yüklədilər. Neçə dəyərlər? Bu gündən baxanda ötən dekabrın sonuncu günü Azərbaycan prezidentinin imzaladığı Azərbaycan Respublikasının 2021-ci il üçün dövlət büdcəsi haqqında qanunda bir barel neftimizin orta ixrac qiyməti 40 dollardan proqnoz edilmişdi. İl başlayanda ilk hərracda neft qiymətləri bizim hökumətin proqnozunu 25% üstələyirdi artıq. İndi isə 50%-dən də yuxarıdır. Bu yaxşıdırmı? Əlbəttə ki, çünki gəlirlər artır. Amma hökumətin də bayram günlərində kommunal xidmətlərin artıq adət halını almış elanlarında deildiyi kimi gücləndirilmiş iş rejimindən ayılaraq adi iş ab-havasına keçid etməsi üçün elə də lüzum yoxdur. Neft qiymətlərinin yaratdığı xoş ovqatda Azərbaycan böyük bir enerji tədbirini keçirdi. Düzdür, tədbir bu dəfə COVID-19 pandemiyasının yaratdığı təsirlər və hərəkətin limitlənməsi ilə əlaqədar video formatda keçirilsə də, ona maraq heç də canlı keçirilən tədbirlərdən az değildi. Söhbət ikinci dəfə rəsmi Bakının təşəbbüsü ilə keçirilər, Cənub Qaz dəhlizi məşvərət şurasının toplantısından gedir. Hansına ki, Avropa Komissiyasından 2 avrokomissar qatılmışdı. Ümumilikdə 18 ölkə 19 şirkət və 5 aparıcı beynəlxalq maliyyə təşisatının nümayəndələri iştirak edildi. Bu məshvərət şurasının ilk toplantısı idi ki, artıq cari ildə görüləcək işlər barədə məlumat verilməsinə lüzum duyulmadı. Çünki ilk iclasda 2015-ci ildə nə planlaşdırılmışdı, Azərbaycan və tərəfdaşları hamısını həyata keçirməyə müvəffəq oldular. Bundan yaxşı nə ola bilər? Yaxşı demişkən, qazla bağlı bu həftə diqqətimi çəkən bir hadisə də oldu öz qazımızla 2009-cu ildən Socarın tərkibində olan Azəriqaz istehsalat birləyinin baş direktoru Ruslan Əliyevin Facebook hesabının açılması çox maraqlı gəldi. Niyə? Çünki 9 fevralda aktivləşən hesabında Azəriqaz rəhbəri sosial şəbəkələrdə təkcə özünün istehlakçılar üçün maraq kəsb edəcəyi məlumatları paylaşmır həm də istehlakçıların nədən razı, nədən narazı olduğuna dair xəbərləri də görür. Elə sosial şəbəkələrdə olduğu ilk gün Eflam Mustafaev adlı istifadəçi qazın keyfiyyətinin normativlərə uyğun olmaması ilə sayğacın göstəriciləri arasındakı əlaqəni baş direktorun diqqətininə çatdırıb. Yəni anlamlı şəkildə desək, qazın tərkibindəki havanın miqdarının çox olması ilə sayğacın öz-özünə hərlənib mavi yanacaq sərfiyyatı əldə etməsini demək istəyir demək istənlər şəxsin öz işidir. Ancaq inandırmaq artıq rəsmilərin səlahiyyətində olan vəzifə borcudur. İstənilən halda Azerqaz rəhbərinin sosial şəbəkə vasitəsilə istehlakçılarla ünsiyyət qurmasını mən şəxsən alqışlayıram. Ruslan müəllimin səhifəsində 3 günə 720 nəfər abunə yazılan olub. İnanıram ki, bizim Bareldən bu səhifə haqqında xəbər tutanlar artıq Azərbaycan Qazı ilə bağlı məlumatları elə onun özündən mütəmadi almaq arzusunda olacaqlar. Biz isə enerji sektorumuzda çalışan digər məsul şəxslərində vətəndaşlar üçün daha əlşatğan olmasını arzu edirik. Hələlik isə xəbər axınına keçid edək. Görək, başa vurduğumuz həftə ərzində neftimiz və qazımız ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub. Azərbaycan prezidenti İlham Əliyev fevralın 9-da Böyük Britaniyanın Avropa qonşuluğu və Amerika məsələləri üzrə dövlət naziri Xanım Vedimortunu qəbul edərkən Azərbaycanla Birləşmiş Krallıq arasında iqtisadi əlaqələrin dinamik inkişaf etməsini vurğulayıb. Prezident bildirib ki, hazırda Azərbaycanda Britaniya kapitalı ilə 600 şirkət fəaliyyət göstərir və Britaniya Azərbaycan iqtisadiyatına indiyə qədər 30 milyard dollar yatırım edib ki, bunların da əsas hissəsi neft və qaz sektoruna yönəldilib. Buxta Vaşinqtonda fəaliyyət göstərən Mərkəzi Asiya və Qafqaz İnstitutunun təşəbbüsü ilə Azərbaycan və Türkmenistan arasında dostluq yatağının birgə işlənməsi ilə bağlı razılışmadan irəli gələn əməkdaşlıq və onun regionda yaratdığı yeni imkanlara həsr olunmuş onlayn forum keçirilib. Mərkəzin sədri, tanınmış politoloq Frederik Starnı moderatorluğu ilə Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfəri Elin Süleymanov, Türkmenistanın bu ölkədəki səfəri Meret Orazov, Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfəri Matthew Braiza və Mərkəzin direktoru, araşdırmacı Svante Cornell panelist hissəsində çıxış ediblər. Müzakirələr zamanı Azərbaycan və Türkmenistanın bu addımı ilə Xəzər regionunda yeni əməkdaşlıq səhifəsinin açılması regional enerji, nəqliyyat və infrastruktur layihələrinin inkişafı üçün yeni imkanların ortaya çıxması vurğulanıb. Azərbaycan Dövlət Neft Şirkəti fevralın əvvəlində Belarusa neft ixracını bərpa edib. 90 min ton həcmində neftin nəqli fevralın 5-də Subsa limanından həyata keçirilib. SOCAR Trading şirkəti cari ildə Belarus tərəfinə təxminən 1 milyon ton neftin nəqli haqqında müqaviləyə malikdir. Xatırladaq ki, 2020-ci ildə də Azərbaycan Belarusa bu həcmdə neft ixrac etmişdi. Beləliklə neftin qiymət artımı məsələsində ətraflı toxunmaq istərdim. Əslində 2021-ci ildə neft qiymətlərinin artımı gözlənilən idi. Çünki bu il iqtisadi baxımdan postpandemiya dövrü kimi gündəmə gəlirdi. Yəni ötən il yaşanan limitləmə aradan qalxır, hərəkət intensivləşir, iqtisadi fəallıq artır və nəticədə neftə tələbat yüksəlir. Bütün bunların nəticəsi olaraq da neft qiymətləri artır. Ötən ilin sonlarına doğru verilən proqnoz belə idi. 2020-ci ildə neftin orta qiymətinin 42 dollar qarşılıqlığında iqtisadi artım templərindən asılı olaraq 2021-ci ildə bu göstərici 47-49 dollar arasında dəyişəcək. Ancaq bu il başlayandan neftin qiyməti artıq 50+ diapazonunda oldu və yanvar ayının yekunlarına görə Brent markalı neftin orta qiyməti 54 dolları öttdü. Bu həftədə isə neft 60 dollardan yuxarı həddədir. Ən bahalı satılan partiya isə fevralın 10-da 61 dollar 69 sent həddində qeydə alınıb. Yəni artım kifayət qədərdir. Neftin qiymətini yuxarı aparan səbəblər isə bunlardır. Fevralın 1-dən OPEC+ çərçivəsində hasilat artımının dayandırılması, Səudiyyə Ərəbistanının öz təşəbbüsü ilə gündəlik hasilatı 1 milyon barel azaltması və davamlı olaraq 3 həftə Amerika Birləşmiş Ştatlarında neft hasilatının azalması. Anjax nefti 60-dan yuxarı qaldıran amil Çində neftə olan tələbatın güclənməsidir. Bu həftə ümumi tutumu 250 milyon barel neft olan 127 tankerin dünyanın müxtəlif coğrafi məkanlarından Çin terminallarına üz tutması ilə bağlı xəbərlər Çin iqtisadiyatının post-pandemiya dövründə digər ölkələrlə müqayisədə daha sürətlə bərpa edilməsini göstərir. Bəs bundan sonra biz neft qiymətlərinin hansı istiqamətdə hərəkət edəcəyini müşahidə edə bilərik? Başlayaq proqnozlardan. Bu həftə Avropa Komissiyası 2021-ci il üçün Brent markalı neftin orta illik qiymətini əhəmiyyətli dərəcədə artıraraq 54.7 dollar səviyyəsində proqnozlaşdırıb. ABŞ Energetika Nazirliyinin Enerji İnformasiya Administrasiyasının yaydığı məlumata görə isə cari ildə Brent markalı xam neftin bir barrelinin orta qiyməti 53.20 dollar olacağı nəzərdə tutulur. Bir çox investisiya banklarının proqnozlarında neft qiymətlərinin 51-53 dollar arasında dəyişəcəyi qeyd olunur. Yəni bu proqnozlardan çıxış etsək, belə qanaayətə gəlmək olar ki, neft sonrakı dövrdə əsasən 50-55 dollar arasında ticarət edilə bilər və neft qiymətlərinin aşağı dəhlizə keçid üçün bir neçə səbəb var. Əvvəllər aprel ayında OPEC+ şərcivəsində hasilat həcmlərinin artırılması OPEC-in son hesabatına əsasən 2021-ci ilin yanvarında dünyada neft hasilatının həcmi dekabrla müqayisədə gündəlik 430 min barel artaraq 93,12 milyon barelə çatır. Bu isə bir il əvvələ nisbətən gündəlik 7,33 milyon barel azdır. Ancaq bununla belə OPEC hesab edir ki, cari ilin orta gündəlik hasilatı 96 milyon 50 min barel təşkil edəcək, çünki neftə tələbat artacaq. Ancaq neftə artan tələbat onun qiymətini irəli aparmaq gücündə olacaqmı? Bax, burada suallar yaranır. Çünki OPEC-in ədalətli qiymət hədəfi 50 dollar ətrafında fokuslaşıb. Bu həddən sonra onun üzvləri hasilatın artırılmasına meyllənir. Çünki əksər təşkilat üzvləri iqtisadiyyatın neft faktorundan kifayət qədər asılıdır. Demək, hasilat artımı neft qiymətlərinin artımını aşağı çəkən faktor rolunda çıxış edəcək. İkincisi Neftin 50-dən yuxarı qiyməti ABŞ-da fəaliyyətini məhdudlaşdırmış şist neft hasilatçılarının da tez bir zamanda oyuna daxil olunmasına şərait yaradır və artan tələbatın bir qismi də o həcmlərin hesabına ödənilir. Və nəhayət nəzərə alsaq ki, iqtisadiyyat dünyada proqnozlaşdırılan sürətlə artmasa, bu da neft qiymətlərini buxovlayan əlavə bir faktora çevrilir. İndi də qayıdaq doğma Azərbaycanımıza. Bəs bizim üçün neft İli nəzə başlayıb. Söhbət hasilatdan gedir. Azərbaycan Energetika Nazirliyinin məlumatına görə 2021-ci ilin yanvar ayında ölkə üzrə gündəlik neft hasilatı kondensatla birlikdə 752 min barel olub. Bunun 593 min barelini xam neft, 159 min barelini isə kondensat təşkil edib. Diqqət yetirin, hasilatın ötən ilin ikinci yarısından dəyişməsini əks etdirən qrafika. Bu ilin yanvarında hasılat ümumilikdə ötən ilin dekabr ayına müqayisədə gündəlik 63,2 min barel artdı. Bu artımda 6 min barel neftin payına, 57,2 min barel isə kondensatın payına düşüb. Kondensat isə Azərbaycan da harada çıxarılır? Qaz yataqlarında və onun böyük bir hissəsi Şahdəniz yatağının hesabına əldə edilir. Demək, Şahdəniz yatağında qaz hasilatı cari ildə xeyli artıb ki, kondensat da bu cür müsbət dinamikən müşahidə etdirir. Bəli, Azərbaycan qazı ətrafında isə ən son məlumatlar dünən Bakıda keçirilən Cənub Qaz təhlizi məshvərət şurası çərçivəsində video konfrans formatında keçirilən 7-ci iclasında ixtimaya çatdırılıb. Toplantını giriş sözü ilə açan Azərbaycanın Energetika Naziri Pərviz Şahpashov bildirib ki, 2021-ci ildə Avropaya 5 milyard kubmetrdən çox Azərbaycan qazı göndəriləcək. Onun sözlərinə görə Azərbaycan qazının TANAP və TAP qaz kəmərləri ilə Türkiyə və Avropaya nəqli 2023-cü ilə qədər layihə gücünə çıxacaq. Yəni bu o deməkdir ki, Cənub Qaz dəhlizi üçün əsas resurs bazası olan Şəftdəniz 2 layihəsindən 2022-ci ildə Azərbaycan Avropaya 10 milyard kubmetr və Türkiyəyə də 6 milyard kubmetr qaz ixracına nail olacaq. Bəs sizə hasilatına 2006-cı ilin sonundan başlanılan Şahdəniz yatağından indiyənə qədər nə qədər qaz hasil edilib? 137 milyard kubmetr. Ancaq Şahdənizin ehtiyatları 1,2 trilyon kubmetrdir. Biz indiyənə qədər onun resurslarının yalnız 11,4%-ni çıxarmışıq. Ona görə də qarşıda hələ şah təniz 3 də bizi gözləyir. Azərbaycan qazının Avropaya ixracı məsələsi ilə bağlı bir statistikanı da diqqətinizə çatdırım. 2021-ci ilin yanvar ayında İtaliya TAP boru kəməri vasitəsilə Azərbaycandan 340 milyon kub metr qaz idxal etdi. İtaliyanın İqtisadi İnkişaf Nazirliyinin İnfrastruktur və Enerji Sistemləri üzrə baş direktoru Gilberto dialoqçu ener sözlərinə görə idxal həcmi gündəlik təxminən 11 milyon kub metr təşkil edir və yanvarda İtaliya Azərbaycandan aldığı qazın təxminən 70 milyon kub metrini revers axın formasında, yəni birləşdirici kəmərlərdə axın istiqamətinin dəyişdirilməsi hesabına Avropanın digər ölkələrinə ötürüb. Bu yanvarın son həftəsində baş verib və qonşu Fransa və İsveçrədə havaların soyu keçməsi ilə əlaqədar enerjiə artan tələbatın ödəməsi üçün İtaliyanın atdığı addım oldu. İndi görürsünüzmü? Alternativ mənbədən və alternativ marşrutla enerji almağın pis vaxtda insanların dadına çatmaq imkanına malik olmağını. Bunu İtaliya mətbuatı da yazıb və bildirib ki, bu ölkədən verilən qaz TAP ilə ittihad edilən Azərbaycan qazı hesabına baş verir. Elə bu yerdə istəyirəm artıq keçiyə dedim Cənub Qaz dəhlizi məşvərət şurasının 7-ci toplanmasına Tamaşaçılarda belə bir fikir yarana bilər ki, hər il toplanıb Azərbaycan qazının ixracını müzakirə etmək lazım idi mi? Bu məsələyə bu qədər diqqət və enerjinin sərf edilməsi özünü doğrultdu mu? Bu sualın cavabı bizim tərəfdaşlarımızla birgə həyata keçirdiyimiz layihələrin miqyası, müddəti və çəkilən xərclərin həcmində tapılır. Nabuqqa layihəsi yadınızdadırmı? 2002-ci ildən 2013-cü ilə qədər gündəmdə oldu. Ancaq layihə kimi reallaşmadan tarixə qovuşdu. Ona siyasi dəstək yetərincə olsa da, Avropada ortada siyasi iradə olmadı ki, bu layihə gerçəkləşsin. Ya da Xəzərin sağ sahilindəki qonşumuzun meqalayihəsi, Tapi qaz kəmərini götürərək Türkmənistanı, Əfqanıstan, Pakistan və Hindistanla birləşdirəcək qaz kəməri 2015-ci ildə onun təməlini qoyublar və hesab edirdilər ki, 2019-cu ildə ilk qaz artıq axacaq. İndi onun 2025-ci ildə reallaşması ilə bağlı fikirlər səslənir. Yadı Şimal axını iki layihəsi, layihə kimi 2012-ci ilin oktyabrında mövcuddur. İkincisinə yalnız 2018-ci ildə başlanılıb və hələ də icra vəziyyətindədir. Cənub qaz dəhlizi isə 3500 kilometr uzunluğunda və 7 ölkəni birləşdirən bir mürəkkəb infrastrukturdur. Cənub Qaz dəhlizi məşvərət şurası ideyası Azərbaycan prezidenti İlham Əliyevə məxsusdur və məqsədi isə bir-birindən asılı olmayan 4 iri layihənin reallaşdırılması üçün maksimal dərəcədə onların icrasını qrafik çərçivəsində saxlamaq idi. Onu qeyd edim ki, iri layihələrin icrasında təcrübəsi olan Azərbaycan çox yaxşı bilirdi ki, heç də hər zaman işlər qrafik və plana он кетмер Bu baxımdan cənab prezidentin belə bir qurumun yaradılması təşəbbüsü şox düzgün və vaxtında atılmış addım oldu. Layihəyə cəlb olunan ölkələrin müvafiq qurumlarının, o cümlədən burada iştirak edən şirkətlərin maliyyə qurumlarının ildə bir dəfə toplanaraq ötən dövrə nəzər salmaqla, qarşıda duran vəzifələrlə bağlı fikir mübadiləsi aparmaları üçün belə bir platformanın olması artıq öz üzlüyündə kifayət qədər əhəmiyyətə malikdir. Məşvərət şurasının hansısa qərarverici səlahiyyəti ol olsada onun mövcudluğunun ortada olan hər hansı problemlərin daha qısa müddətdə digər qurumlarla çözülməsi və həllinə yardımcı olmaq baxımından əhəmiyyəti danılmazdır. Azərbaycan prezidenti video formatda keçirilən bu iclasda çox vacib bir neçə məsələyə toxunub. Əvvəla Tapboru kəmərinin tikintisinin başa çatması və istismara verilməsi ilə ümumən Cənub Qaz dəhlizi layihəsinin yekunlaşdırılmasının tarixi nailiyyət adlandırılıb. İkincisi xatırladıb ki 10 il əvvəl Bakıda Cənub Qaz dəhlizinə dair birgə bəyanat imzalanmışdı və məs əlaqələrin koordinasiyası və sıx əməkdaşlıq nəticəsində bu gün Azərbaycan qası Avropaya axır və bildirib ki Azərbaycan və Avropa Komissiyası Məşvərət Şurasının həm sədrləridir. Daha doğrusu bütün bu görülən işlərin başlanğıc nöqtəsində Azərbaycan və Avropa Komissiyasının əməkdaşlığı durur. Azərbaycan prezidenti həmçinin ABŞ və Böyük Britaniya hökumətlərinə də təşəkkür etmiş və bildirib ki, tərəfdaşlarımız olan hər iki ölkənin hökuməti bizim bütün təşəbbüslərimizi hər zaman dəstəkləmiş və Azərbaycan və onun qonşuları və tərəfdaşları ilə birlikdə əvvəllər də uğurla həyata keçirdiyi müxtəlif nəhəng layihələrin icrası zamanı bizə çox güclü dəstək vermişlər. Və əlbəttə ki, cənab İlham Əliyevin nəzərindən BİB şirkəti də qaşmayıb. Onu Azərbaycanın arasındakı strateji tərəfdaşlığın əhəmiyyətini xüsusilə vurğulayıb, BP bizim strateji tərəfdaşımızdır. Azərbaycanda 27 ildir ki, fəaliyyət göstərən şirkətdir və qarşıdakı hələ neçə onilliklər ərzində əməkdaşlığımız var deyə prezident bildirib. Cənub qaz dəhlizini reallaşdırarkən ilkin olaraq onun dəyəri 44,6 milyard məbləğində hesablanmışdır. Lakin səmərəli idarəçilik və düzgün planlaşdırma nəticəsində layihənin dəyərini 33 milyarda endirmək mümkün olub. Burada əsas qənaət təbii ki 6.5 milyard dollara başa gələn Tanap layihəsinin üzərinə düşür. İlkin simetradan 40%-dən çox qənaət edilib. Əlbəttə bizim qazın Avropa kimi böyük bazara çıxması böyük tarixi nailiyyətdir və istehlakçılar da bazara daxil olan yeni enerjiə artıq böyük maraq göstərirlər. Ona görə də bundan sonra gündəmdə olan məsələ Cənub Qaz təhlilinin genişləndirilməsidir ki, məs bunun hesabına Avropadakı yeni alıcılara təbii qaz vermək mümkün ola bilər. Bu məsələnin bir əhəmiyyəti də odur ki, Cənub Qaz təhlizi bitdi. Artıq növbəti məshvərət şurasına ehtiyac olacaq mı sualıdır. Əlbəttə ki, olacaq. Çünki Azərbaycanın başladığı layihə meqaqaz planlarının ilk etabıdır. Biz ümumi buraxıcılıq gücü 31 milyard kubmetr olan layihənin yalnız 16 milyard kubmetrlik hissəsini işə salmışıq və qarşıdakı 10 illikdə bu kəmərin texniki imkanlarından maksimum istifadə edərək daha böyük kommersiya iqtisadi nailiyyətlərə imza atmaqdır. Çünki Azərbaycan təxssə hasilatçı qismində çıxış etmir ki, həmçinin qaz nəqlətmə sisteminin bütün 3 segmentinin iştirakçısıdır. Boru kəmərindən axan əlavə Hər kubmetr qaz Azərbaycan üçün həm hasilatdan, həm də nəql etmədən əlavə gəlirlər deməkdir. Avropanı maraqlandıran isə bundan sonra Azərbaycanın yeni təklifləridir. Prezident İlham Əliyev ilk olaraq Azərbaycanın mövcud 2,6 trilyon kubmetr qaz ehtiyatlarının artırılma imkanlarına toxunub və hazırda kəşfiyyat və hasilat mərhələsində olan bir neçə yataqla bağlı çox ümidverici perspektivlər var, söyləyib. O çıxmaması da bəllidir ki, söhbət Şəfəq Asiman bloqundan gedir və ola bilsin 1 il sonra Məşvərət Şurasının növbəti toplanışında Xəzərda aşılan yeni bir yatağın xoş xəbəri elan edilsin. Dövlət başçısı həmçinin Ötənay Azərbaycan və Türkmenistan arasında dostluq yatağına dair imzalanan anlaşma memorandumuna toxunub və tezliklə bu layihə üzrə yekun müqavilənin imzalanmasını anons edib bu isə Xəzər dənizi və onun hüdudlarından kənarda gələcək enerji əməkdaşlığı üçün yeni perspektivlər açır. Yekun olaraq Azərbaycan prezidenti əmin olduğunu bildirib ki, xarici tərəfdaşlarla fəaliyyət davam edəcək, çünki yeni plan və ideyalarımız var. Bax, bu həqiqətən torpaqlarını işğaldan azad etməyə nail olmuş Azərbaycanın Maraqlı tərəflərlə bundan sonraki iqtisadi siyasət əlaqələrinin genişlənməsi üçün verilən diplomatik bir siqnaldır. Mənə ayrılan vaxtisə burada bitir. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə.